Şavşak! Kim var orada? Hay verin! İskender! Aşağı ölmüşsünüz! Ne var ata? Kabla, Fethullah dirileyip. Necə? Kim dirilib ata? Hacı Rüstəmin oğlu Kəblə Fethullah dirilib. Yəni, o Xorasanda ölən? Hə, Xorasanda ölən hələ. Lap elə əməlli başlı dirilib. Əməlli başlı oğlum, əməlli başlı, hə. Yəni elə qəbirdən çıxıb, anasının qarnından çıxan kimi ağlamağa başlayacaq da, hə? Hə, məzarından çıxacaq, ağıllı başlı. Necə ana bətindən çıxır, ağlayacaq. Ağla, necə yəni? Necə yəni ana bətindən çıxır? Bu sən lənətə gələsən, gizbəçər. Həcəsən!